Restoran dirək QR menü yaratmaq üçün əsas səhifədən və ya sol tərəfdəki menüdən QR menü səhifəsinə daxil oluruq. Açılan səhifədə sol tərəfdə restoran və ya kafemizin məlumatlarını daxil etdikdə sağ tərəfdə həmin məlumatları canlı olaraq görə bilərik. İlk öncə restoranımızın loqosu və cover şəklindən başlayaq. Link üçün qısa ad bölməsində adın qısa, yadda qalan və səliqəli olmasına diqqət etməliyik. Çünki bu linki Instagram profilimizdə, bioda və ya WhatsAppda paylaşıb müştərilərimizdən onlayn sifarişlər də qəbul edə bilərik. Növbəti addımda restoranımızın və ya biznesimizin, kafemizin adını dəyişirik, valyutamızı seçirik, Instagram profil linki, Facebook linki və ya TikTok linkini buradan daxil edə bilərik. Ən sonda yadda saxlamağı unutmayın, əks halda bu məlumatlar sıfırlanacaq. Növbəti bölmədə menyumuzun dillərini seçə bilərik. Menyunuz üçün istədiyiniz qədər dil əlavə edə bilərsiniz və ya sadəcə bir dildə də xidmət göstərə bilərsiniz. Növbəti bölmədə filial məlumatlarını daxil edirik. Restoran ilə bütün filiallarınızı bir yerdən idarə edə bilərsiniz. Sadəcə bir filialınız olsa belə, biznesinizin ünvanı, telefon nömrəsi və Wi-Fi şifrəsini filiallar bölməsindən əlavə etməlisiniz. Bu bölmədə filialın şəkli, filialın adı, ünvanı, telefon nömrəsi və Wi-Fi şifrəsini əlavə edirik. Əgər bir filialımız varsa, qapaq şəkli və filialın adı heç bir yerdə görünməyəcək. Onun əvəzinə biznesimizin məlumatları istifadə olunacaq. Bu bölmədən filialımızın iş saatlarını və çatdırılma saatlarını təyin edə bilərik. Növbəti bölmədə isə QR menüdən çatdırılma sifarişləri, alapar və ya masaya sifarişlərin aktiv və ya deaktiv edə bilərik. Çatdırma sifarişi aktivdirsə, maksimum çatdırma məsafəsi, minimum sifariş məbləği və çatdırılma haqqını da buradan əlavə edə bilərik. Daha sonra QR menü səhifəsinə yenidən qaydırıq. Gördüyünüz kimi filial ayarlarını buradan da dəyişə bilərsiniz. Ən sonda isə menyumuzun kateqoriyalarını və məhsullarını ya bu bölmədən ya da sol tərəfdəki menü bölməsindən əlavə edə və ya dəyişə bilərik. Menyumuz tam hazır olduqdan sonra isə biznes məlumatları bölməsində QR kod əldə et bölməsinə daxil oluruq. Sol tərəfdə QR kodumuzun necə olacağını hazırlayırıq. Əgər menyumuz bir neçə dili dəstəkləyirsə, QR menümüzün ilk hansı dildə açılmağını buradan təyin edə bilərik. Və ya bir QR kodun bir masaya aid olmağını istəyiriksə, həmin masanı buradan seçib o QR kodun məhz həmin masayla əlaqələndirə bilərik. Ən sonda QR kodu hazırlayıb buradan QR kodu yükləyə bilərsiniz.